Так, что тут? Паспорт, да? Ukraynalı döyüşçülər işğalçı Rus ordusunun daha bir hərbiçisini əsir götürüb. Əsir qondarma Luqansk Respublikasından olduğunu və çağırış əsasında müharibəyə göndərildiyini deyib. Так, что тут? Паспорт, да? Луганская область. Вы откуда? Черкасов Виталий Владимирович. Откуда? Вы ДНР? ЛНР, ДНР? ЛНР. Да, вы, да. Вас призвали? Да. Вы сами? Ну. Да, призвали.